Salam, xoş gördük sizləri, əziz tamaşaçılar. Arandan kəpəzə verilişinin növbəti sayında müzakirəyə edəcəyimiz məsələ ordumuza ictimai dəstək məsələsidir. İndiki dövrdə, yəni böyük vətən müharibəsinin getdiyi bu dövrdə Azərbaycan xalqı çox qürurlu anlar yaşayır ki, biz bu gün mövzunu seçməkdə və heçsə təsadüf deyil ki, məhz ictimai dəstək məsələsinin vacibliyini önə çıxardıq. Və bununla bağlı artıq ordumuzun son günlər əldə etdiyi uğurlar bütün xalqımızı sevinçləndirir və buna ə, uyğun olaraq da Azərbaycanın tanınmış zialıları, ictimai fəalları dövlətimizin və ordunun yanında yer alır, onu dəstəkləyirlər. Bu məqsədlə biz e, mövzumuzu e, müzakirə etmək üçün studiyamıza dəvət etdiyimiz qonağımızla birgə e, bu məsələyə toxunacağıq. Əvvəlcə e, mən studiyamızın qonağını sizlərə təqdim edirəm. Bugünkü verilişimizdə qonaq qismində dəvət etdiyimiz Sərdar Məmmədov 4 saylı tam orta məktəbin təşkilatı işlər üzrə direktor müavinidir, həm də Azərbaycan jurnalistlər birliyinin üzvüdür. Cədar məhəmməd, xoş gəlmisiniz verilişimizə. Əziz tamaşaçılar, dediyim kimi orduya ictimai dəstək məsələsi bu gün çox aktual bir məsələdir və öz aktuallığı ilə məs iqtisadiyyatın diqqətini cəlb eləyir. Buna görə də mən istərdim ə, Sərdar müəllimdən ilk öncə soruşam. Sərdar müəllim, bilirsiniz ki, hər bir dövlətin, həm də siz tarixçisiniz və tarixi dövrlərdə də hər bir dövlətin qürur yeri, qürur mənbəyi onun ordusu olubdur. Ordusu zəif olan dövlətin özü də zəif olur. Hətta belə bir tarixdə belə bir misal var. Öz ordusunu saxlamağı bacarmayan xalq ya dəllə ordunu yemləməyə məcbur olur. Bu Napoleon Bonaparte'ın sözüdür. Və o baxımdan bu gün şükürlər olsun ki, Azərbaycan ordusu dünyada ən güclü ordular sırasında 50-ci yer. Bu ə, balaca məsələ deyil. Yəni ə, Azərbaycan ordusu 90-cı illərin ordusu deyil, artıq dünyada ən güclü ordular sırasına ə, daxil edilən bir ordudur. Və bu baxımdan Azərbaycan xalqı üçün demək şərəfli bir dövrdür bu böyük vətən müharibəsi dövrü və indi cəmiyyətin demək qaymağı sayılan ziyalıların bu müharibə dövründə üzərinə düşən vəzifələr nədən ibarət olmalıdı? Xahiş edirəm bununla bağlı fikirlərinizi e, tamaşaçılarımıza çatdırardız. Buyurun. Qalxağa vətən oğlum, namus qeyrət ar vaxtıdır. Yağı düşmən qanqan -qan deyir, yurdumuzun dar vaxtıdır. Qalxağa vətən oğlu Şəhlatın əltdən gedir. Hər qarışı ləlzə var, Kəlbəzər əməldən gedir. Düzdür, bu mənim atam Şair Məmməd Qəhrəmanın 90-cı ildə yazdığı şeirlərdir. Lakin o gündə, bu gündə, deməli vətənimizin hər qarışı Ali Başkomandan İlham Əliyev cənablarının rəhbərliyi altında ordumuzda sərkərdən başçılığı ilə qürurla, inamla biz addımlayırıq, ordumuzun arxasındayıq və ziyanlar da bu gün mən məktəbin bir müəllimi kimi Bu gün biz 4 nömrəli orta məktəbdə də bu işin arxasında dururuq. Şagidlərimizə, vətənimizin hər bir üzvünə, vətəndaşlara, eləcə də valideynlər bu məsələlərin mahiyyətini izah eləyirik. İnsanlar çox gözəl başa düşür. 28 il, 30 il bundan qabaq itirdiklər torpağın hər qarışını bu gün ürəklə almağa çalışırlar və Bir e, məsələni də mən qeyd eləyim ki, hər evə, hər ailəyə, <coughs> hər bir təşkilata bu gün şəhidlər gəlir. Biz bu şəhidlərlə fəxr edirik. Onlar torpağımızın igid övladlarıdır. Bu günlər 3 nəfər bizim məktəbimizin şəhid olubdu. Deməli, bu şəhidlər kimlərdir? Rəşad e, mayoru idi, e, sonra qiddətdən artıq xidmət etmiş Əmin və İsmail. Bunların hər biri e, üzərinə biz gedib e, Şəhidlər xiyabanında gül əkillər qoyduq və öz sözümüzü, öz fikirlərimizi dedik. Hər bir insan bu günlərim ziyalı olmalıdır. Ziyalı xalqın vuraq ürəyi, görən gözüdür. Çünki bizim ulu öndər kimi görcəl bir dahi rəhbərimiz olmuşdu. Bu məsələləri bizə həmişə izah etmişdi və bu gün onun övladı İlham Əliyev əlli sinəsinə qoyur. Vətənin torpağını hər bir qarış üçün vuruşmağa hazırdır və biz də bu yolda dönməyəcəyik. Vətənimizin torpaqlarını hər qarışını İnamla əldə edəcəyik. Sağ olun. Sədrə müəllim. Əslində, yəni hər diplomu olan ziyalı sayılmır da. Yəni tarix boyu bütün cəmiyyətlərdə ziyalı, işıqlı xalqı öz arxası ilə apara bilən, ona ağlılı məsləhətlər verən insanlar sayılır. Və nə yazığılar olsun ki, uzun müddət Sovet imperiyasının tərkibində də, ondan əvvəl çar Rusiyasının tərkibində də olanda Bizim millətin qaymaqları deyək də, o zialları e, illər uzunu məhv edilibdi. E, bax indi, yəni işıqlı insandır, zialı işıqlı insandır, qaranlığa işıq salan insandır. E, cəmiyyətdə cəmiyyət üzvlərinin hamısının diqqəti zialı dediyimiz kəslərdədir. Zialı dediyimiz kəslər e, o məsuliyyəti, yəni vətəndaşlıq məsuliyyətini daha yaxşı dərk etdiyindən vətənpərvərlik duyğularını həm şagirdlərə, gənc nəsillə, yetişməkdə olan nəsillə, həm də cəmiyyətin digər üzvlərinə nətar aşıllama. Nə, nə deməli idi? Bax, məsələn, yadızdadır da, 2-ci dünya müharibəsində hətta belə bir qayda var idi. Hökumət, Stalin hökuməti qayda vermiş ki, panika yaradanları birinci yerində gülələmək lazımdır məharbən udmaq üçün, qələbəni əldə etmək üçün. İndi də o dövr deyil, müasir dövrdür. Yəni bununla yanaşı insanların ə, əsas hissəsini vətənpərvərlik, xalqımızın ayaq üstə durması üçün ordumuza yardım etməsini başa salmaq, izah etmək ən ümdə və vacib bir şərtdir. Bax bu idi Yevlax Ziyalısı kimi. Siz bu sahədə öz vəzifənizin nədən ibarət olduğunu hesab eləyirsiz, bax dərch eləyirsiz belə deyək. Deməli, bu məsələlər başlamamışdan əvvəl mən öz fikirlərimi, öz ürəyimə, qalbıma gələn fikirləri sizə də çatdıracağam. Mən özüm bu günlər, deməli, övladım ə, kapitandır bu, bu dəqiqə, ə, xidmət eləyir, qardaş döyüşdədir, o da hərbi dədir, xidmət eləyir. Olasın. Deməli, mən özüm də əmək haqqımla 300 manat götürüb E, deməli müdafiə silahlı qüvəllərin fonduna yetmişəm. Deməli hər bir insan nümunə göstərməlidir. Ziyalı birinci növbədə nümunə göstərmək. Çünki ordumuzun buna ehtiyacı da yoxdur. Dövlətimiz sağ olsun. Bu məsələlər özü ardıcıl olaraq aparar. Lakin erməni anadan olandan, anadan olandan deməli öz fondlarına pul keçirir. Biz bunu son qeyd hadisələrində də gördük ki, ermənilər həmişə o fondlara pullar yığılır. Bunun təşkilatı var idi. Hə, yadı. Deməli onlar bu işləri görürlər. Biz isə, biz isə bu işlərdə bir balaca diqqətli olmalıyıq və ordumuza bu gün də dəstək olmalıyıq. Televizorda görürük. Əskərlərimizə paltarlar, yardımlar, köməklər hamısı olunur və bizim məktəbində müəllimlər 1000 manatdan artıq özü müəllimlər özləri yardım edib, kömək edib. Hər biri düşünür. Pal paltar müəyyən məsələ isteyirlər eləsə. Əslində ideoloji dəstəyə ehtiyac var. Mənəvi dəstəyə də daha doğrusu Eyni mənəvi. Eyni zamanda hər bir müəllim, zialı, məsələn, kompüterdə, müəyyən o, Facebook səhifələrində öz fikirlərini, ürəyindən keçənləri, qəlbindən keçənləri orada yazmalı, Ermənin iç üzünü açıb göstərməli. Hmm. Torpaq bizimdir. Torpaq Qarabağ torpağı, bu gözəl şərəfli torpaqlar bizim torpaqlarımızdır və alındıqca Ali başqomandan İlham Əliyevin rəhbərliyi altında alındıqca Suqovşanın adı dəyişdi. Torpaqlar bizim öz yurt yerlərimizə insanlar köçəcək. Bunlar gö gözəl iqtisadi nəticələr Bax, əldə yaxşı, edəcək. Bax, yaxşı bir bəli. məqama toxundunuz. Əslində mən deyərdim ki, Azərbaycan xalqı dünyada həyəsizliyi ilə 1 nömrəli sayılan bir düşmənlə üzbəüzdür. Erməni həyəsizliyi o həddə çatıbdı ki, dünya ictimaiyyətinə sadəcə hər cürə e, fake news deyirlər. Yalan Hı. xəbərlərlə e, guya Xristian birliyi yaratmaq, bunlar e, buna cəhd eləyirlər. Bu, bu baxımdan e, dünya mətbuatının e, artıq e, çoxu ayılıbdı. Bax bu işğal olunmuş ərazilər və. vardı, Dağlıq Qarabağın ətrafı. İndi bizim müzəffər ordumuz qələbə çaldıqca Boşalan torpaqlara baxırsan, xarabazara çevrilir. Bu dünya iqtisadiyyatına bunun izahi yoxdur. Dünya iqtisadiyyatına çatdırmaq lazımdır ki, Azərbaycan xalqı vaxtilə burda taxlı əkib, nə e, e, kənd təsərrüfatını dirçəldib, dünya sivilizasiyasına e, töhfələr verdiyi halda, siz nə haqla Ermənni müdafiə edirsiniz ki? Bular tutduqları məsələn Ağdamdır, e, Zəngilandır, Cəbrayıldır. Bu zonuları indi bizim ordumuz e, işğaldan azad etdikdə görürük ki, tam xarabazara çeviriblər. Dünyanı xaraba qoymaq e, məgər e, normal hal sayılmalıdır ki, Hı. ona görə də yəni bizim haqq işimiz e, bu müharibədə Azərbaycanın e, işi haqlı və ədalətli olmalıdır. Bax bunun ziyanları necə çatdırmalı. Deməli, Atatürkün gözəl bir fikri var. Müharibə iki dövlətin, iki xalqın arasında gedən Məsələ deyil. Bu hər iki dövlətin maddi və mənəvi varlıqlarını bütün hamısını ortaya qoyur. Və bu gün də bizim üstünluğumuz ondan ibarətdir ki, Ali Başkomandanın rəhbərliyi altında biz bu torpaqlarda yaşamışıq. Bu torpaqlarda əskərlər, döyüşçülər öz qanları bahasına. Çünki bu torpaqlar bizim yaşayışımızdır, bizim əvvəlimizdir, əzəli torpaqlarımızdır, tarixi torpaqlarımızdır dədə babadan biz buralarda yaşamışıq. Erməni də ona görə bu torpaqları qoyub getməyə məcburdur. 20%-dən artıq 1 milyondan artıq bu gün qaçqınımız var bizim. O torpaqlar bizim dədə baba torpağıdır. Ziyaalı da bunları görür. Bilir və ürəkdən keçənləri ürəkdən keçənləri hamısını xalqa, övladlara, gənclərə izah eləyir. Və bu günlər, məsələn, hiss eləyirsiniz ki, televizorlarda ən gözəl iş ondan ibarət ki, raportyorlar, o jurnalistlər hər gün cəbhənin müxtəlif bölgələrindən xəbərlər verirlər. 2016-cı ildə 2016-cı ildən başlayaraq bizim döyüşümüz üstünlük əldə eliyibdi. Və bunu biz gördük. Sentyabr ayının 27-sindən, həllə ondan qabaq da 4-ündə də, də deməli etmişdi. Lakin Hələ də təxribat etmişdi təhribat. və o təxribatçı da tutulubdı Erməni təxribatçısı. Biz bunları görürük ziyallar bunları düşünür, başa düşür və bu günlərim xalqın qabağında olmalıdır. Hərbi xidmətə gedən əsgərlər qarşısında çıxış etməli, fikirlidir demə deməlidir. Və bu ailələr, analar, bacılar doğrudan da həvəslə, şərəflə vətəni qorumağı istəyirlər. E, Tamamilə doğrudur. İkinci Dünya müharibəsində e, bilirsiz də, onda ideologiya, kommunist ideologiyası elə qurmuşdu ki, SSR bizim güvət vətənimiz kimi deyirdi. Və o, o zaman ziyallarımız Səməd Vurğun, Suleyman üstəm, bütün o ziyallar hamısı vaxtaşır olaraq ordu qarşısına gedirdi. Xüsusilə Taqanrok diviziyası, b Azərbaycan diviziyasına o şairlər gedib orada şeirlər deyirdi. E, vətənpərvərlik ruhunda e, aşılıyırdı. E, əsgərlərə vətənpərvərlik ruhu e, ruh yüksəkliyi olmalıdı. Müharibənin silahla yanaşı həm də ruh yüksəkliyi odur, düzdürmü? Bəli, çox düzdürmü? Çox düzdür. düzdür, çox düzdür. E, başqa bir tərəfdən bizim üçün vətən müharibəsidir. B bu bu gün Erməni üçün işğalçı müharibədir i̇şxalçı. bu, amma bizim üçün vətən müharibəsidir. Elə vətən müharibəsi demişkən Abbasəhətin ə e, vətəni necə təmsil eləyir, bilirsiz də bə onu. Könlümün sevgili məhbubu mənim vətənimdir, vətənimdir, vətənimdir. vətən. Vətən övladımızın məskənidir, vətən əcdadımızın bə mətfənidir. Bə yəni əcdadlarımızın bə uyuduğu bə yerdir, bə onların ətinin, sümüyünün çürüyüb torpağa qarışdığı torpaqdır vətən. Bə bə Və O vətən həm də övladlarımızın gələcək məskənidir. Yəni bizim üçün ona görə bugünkü qələbələrimiz ümüdlüdür, fərəhlidir, fərəh verir Bələ. ki, biz indiyənə qədər nə qədər ki düşmən torpağı altında idi torpağımız və ona qədər bizim hamımızın çinində ağır bir yük var idi. Bəli. Gələcək nəsil bizə nə deyəcəkdi? Bəli. İndi qeyrət vaxtıdır. Bəli. İndi şərəf, ləyaqət vaxtıdır ki, ə, azğın, sırtıq, yağış düşməni torpaqlarımızdan qovaq, radd edək. Bəli. Və şükürlər olsun ki, artıq bununla bağlı çox uğurlu müvəffəqiyyətlər əldə edilib və ümidvarıq ki, qələbə çox da uzaqda deyil. Yaxın bəli. günlərdə bəli. müzəffər ordumuz bütün işğal altında olan torpaqlarımızı erməni yağlarından azad edəcəkdir. Bəli. İndi ordumuzun zəfər yürüşünə bəli. əslində dəstək elə digər bir tərəfdən həm də vətəndaşın dövlətin yanında olması deməkdir. Düz deyilmi? Bəli, bəli. Vətəndaşın dövlətin yanında olmasına aid sizin təsəvvürünüz maraqlı olardı bizim üçün. Bəli. Bu günləri siyasi partiyalar hamısı bəli. dövlətin yanında olduğunu, qələmini yerə qoyub Hamının bu gün müsəllih əsgər kimi vətənin müdafiəsində hazır olduğunu bəyan etməsi bizim hamımızda qürur hissi yaradır, düzdürmü? Bəli. Buyurun. Bəli. İndi bu günlərim biz hiss edirik ki, Azərbaycanda birlik hamı birdir. 50 siyasi partiyanın bütün üzvləri hamısı prezident ətrafında vətəni qorumağın onun yollarını bütün gecə və gündüz düşünürlər, fikirləşirlər. Bu Azərbaycan xalqıdır, böyük Azərbaycan xalqıdır. Və biz bu günlərim deməli nələri görürük? Deməli Martönü rayonu ə, deməli Alovlan adlanır və o ərazidə düşmənin ərazisi deməli təmiz düşmən öz torpaqlarımızdan təmizləndi və orada nə qədər onların silah sursatının olduğu. Bu silah sursatın miqdarı dəhşətli bir rəqəmdir. Bu Ermənistanın elə belə 1.5 milyard manat dollar xərbindədir. Hansı ki, bu xərc Ermənistanın üç illik dövlət büdcəsi deməli deməkdir. 650 min dollar. Demək belə çıxır ki, bəli. Ermənistan bütün ıı, varını, yoxunu qoyur, o uşaqların müərasəli həmadarları var. Havadar. Ən əsasda Soros kimi təşkilatlar və Hı. digər onlara Erməni pərasd dövlətlər yardım edir, iyanələr verir. Azərbaycan özü niyə Rusiya öz, öz, bəli, rusi. bəli yalnız ianələr verir, Fransadadır, Rusiyadadır öz köməkliklərini edirlər. Hansı ki, bu köməkliklər olmamalıdır. Qarşı-qarşıya prezident dedi kimi durulmalıdır və döyüşdə nəcə varsa, orada öz əksini tapmalıdır. Azərbaycan əskərinin zəfər yolu bu günlərim daha uğurla irəli gedir. Tamamilə doğrudur. Bəli. Amma, eee, Sərdar müəllim, biz ə, bəzən xarici nətbuatı oxuyarkən bəzən görürük ki, heç də ə, biz dediyimiz qədər yüksək səviyyə bəzən ə, müşahidə etmirik. Bəli. Yəni nə mənada? Ə, bəzi dairələr, hətta inkişaf edətməmiş ölkələrin özündə natsionalist Bəli. biri var, hə, millətçi, biri var millətçi. Bələ. Faşist dairələr bələ, mövcuddur bələ. ki, bunlar xristiyan, müsəlman, nə bilim ə, dünyanı qarışdıracaq bir sıra ideologiyaları atırlar ortaya, təhlükəli ideologiyalar üstə gəldə şərin və bəhdanın meydan suladığı media qurumları var, bayaq media qurumları var. Bunlar erməni terrorizmini asalanı və o cümlədən ermənilərin işğal faktorunu malalamağa çalışırlar. Fransa, Rusiya məsələn götürək belə. Və bu baxımdan ə, Azərbaycan cəmiyyəti ə, belə deyil, demək mümkünsə, indi-indi öz haqq səsini dünyaya çatdırıb tərəfdar. İlkin növbədə təbii ki bizim ə, ən yaxın tərəfdaşımız qardaş Türkiyədir. Düzdürmü? Qardaş Türkiyə Bəli. daim Azərbaycanın hətta belə də deyirlər. Mənəvi dəstək, e, can Azərbaycandır. Can Azərbaycan. Yəni Azərbaycanın ə, yanında. Əslində Azərbaycanın deyəndə ədalətin yanında Bəli, yer alan ölkələr, Bəli, demək tədricə, deyə belə deyək də, 10 il bundan əvvəl hiss olunmurdu bu. Bəli. 15 il, 20 il bundan əvvəl Qarabağ məsələsində Azərbaycanın səsinə eşitmirdi. Qulaqlarına pambıq. Ə, Erdoğan bu yaxında yaxşı bir cümlə işlətdi. Dedi ki, ə, Azərbaycan torpaqları işğal olunub, azərbaycanlılar qətllə yetiriləndə bu belə xalq ictimaiyyət çıxarı idimi, qoruydumu? Hərə baxırdılar. Bəs nəyə görə səsin çıxartmıxdılar? Bu günləri, yəni haqlı olaraq biz torpaqlarımızın azad olunmasını tələb eləyəndə bütün belə xalq ictimaiyyət başlayır səsini başa atmağa. Bax bu bu sahədə nə deyə bilərsiz? Deməli bir maraqlı bir məsələ var. Ermənidir yer üzünün əhriməni. Yəni şərq qüvvəsi. Hı. İnsanlığın düşmənidir düşməni. Bu həqiqətdir. Bu həqiqəti biz 20-30 ildir ki görürük. Hər bir evdə, ailədə bunu hiss eləyirlər. Çünki Ermənidə insaf deyilən şey yoxdur. Lakin biz bu günləri ədalətlə müharibəni aparırıq. Ermənistan torbağına bir dənə də olsun atmırıq. Biz öz ərazimizi, Qarabağ ərazisini, Azərbaycan ərazisinin torpaqlarını işğaldan ermənilərdən təmizləyirik. Hansı ki, bunlar bizə gecə gündüz narahçılıq yaradırlar. Bu gün Azərbaycanın hər bir insanı bu mənəvi, ruhdan yüksəlir, sevinir, evində rahat yatmağa quman tapır. Düzdür, bizim o Tərtər rayonu, Cənonboy, hətta Yevlaq, Bərdə rayonlarına da ermənilər o ərazilərdən uzaq ərazilərdən atırlar. Lakin bunlar bizi qorxutmur. Qorxutmur. Ona görə ki, biz öz vətənimizdəyik. Biz öz torpağımızdayıq. Və bu vətən, bu torpaq heç vaxtı, heç vaxtı, heç vaxtı Ermənliyə bir söz deyə bilməyəcək. Deyir ata belə bir şey deyirdi. Öləndə üzümü çevirin Qaraqax səmətə. Torpağın altında düşsəm məscənim sağ çinim üstündə ona söykənən. Üzümü çevirin Qaraqax səndə. Gözlərim nə görsə danışsın dilim. Hər bir insan bu gün Qarabağla döyünür. Qarabağ da ürəyi, Qarabağ da qəlbi. Hətta prezidentimiz çıxışlarında fikirlərini deməklə əlini ürəyinə, sinəsinə -sinə qoymağı adama ləzzət verir. Çünki Ali başkomandan sərkərdə öz yerində olan insandır. Öz yerində olduğuna görə öz yerində olduğuna görə və qəlbimdən belə bir şeir keçir. Bu dünyanın var dövləti Ümmandır. Gedən gedib qalanları qalandır. Unutmayaq niyyəti yox, talandır. Bu torpaqda cavan şer var, babək var. Azərbaycan darda qalmaz heç zaman. İlham kimi Sərkərdəss oğlu var. Təşəkkür edirəm. E, bir məsələ də Sərdar müəllim. Bəli. E, Azərbaycan daim humanizm prinsiplərinə riayət edən bir dövlət olubdu və hazırda da bu prinsipləri əldə rəhbər tutur. Biz belə deyək, dinc əhaliyə deyil, hərb abiyektlərinə zərbələr endirir bizim ordumuz. Bəli. Bunu mən hək jurnalistlərə ali başkomandan dəfələrlə çatdırıbdı. Onun ə, hətta debatın özündə belə Paşinyanın ona uduzduğu bu, bu günkü məağındı. Həm xarici mətbuata, ingilis dilli mətbuata çox səlis və ardıcıl şəkildə izahlar verilibdi. Artıq həm ya bəllidir, Qarabağda işğal faktoru Bu gün bütün dünya və beynəlxalq ictimaiyyət tərəfindən qəbul olunur. Və belə bir halda ə, Dağlıq Qarabağda ermənilər iddia eləyir ki, guya dinc əhali. Mən sual verirəm, ə, Dağlıq Qarabağda dinc əhalimi var? Dağlıq Qarabağ militarizasiya olunmuş əriyadır, ərazidir. Orda yadınızdadımı, çox bu yaxınlarda bir erməni qadını tutmuşdular. Aynen. Hətta bizim əsgərlərə də ə dedi ki öz torpağı öz evinizə xoş, xoş gəlmisiniz. Və onu gətirdilər Bakıda humanitar hissəsində qəbul elədilər. Sonra bunu Facebook səhifəsində baxdılar ki, bu əlində avtomat elə bizə qarşı döyür. Tülkülüq eləyir. Bəli, Sadəcə tülkülüq eləyir. Bəli. Dağlıq Qarabağda dincə hali yoxdur. Yəni əlində silah orada olanlar hamısı terroristdir. Terroristin də ağibəti onu silahla cavab verməkdi. Başqa yolu yoxdu. Bir karikatura vermişdilər, çox gözəl karikaturadır. Mənim xoşuma gəldi o karikatura. Demək tülçüdü. Qoğuz çıxıbdı damın üstünə, toyuqlara deyir ki, "Это миротворец. Bu sülh məramlıdır. Adı da İvandır, rusdur." Tülçüdən sülh məramlı olar. Sən, yəni toyuqlar təbii ki, yeməyə gəlibdi də. İndi Dağlıq Qaraqayaqda bütövlükdə terroristlərdən ibarət olan bir ərazini bunlar deyir ki, dincə halını siz atəşə tutursuz. Bu dincə halı deyil. Bu həmin əhalət ki, Xocalı soyqurmuqdur. Xocalı fəciəsini törədibdi. Törə Bunlarla ə, ayrı dildə danışmaq mümkün deyil. Da 30 ildir ayrı dildə danışıq, başa düşülmür. Yəni bir e, müdrüh bir atalar sözü də var. Deyir, hoha ilə donuzlardan çıxmaz. Ona açısınız da bir yaxşı fikriniz var. Buyurun. Bəli. Yağı düşmən hər gün tökür na haqqan. Nə utanır, nə də qorxur tanrıdan. Yalvarmaqla donuz çıxmazlardan qəti tədbir qurtuluşun yoludur. Bu gün birlik uludan da uludur. Bəli, o çox gözəl ifadədir. Donuz da çıxmaz darıdan, qorxu olmasa, Hı -hı. biz onları çıxartmalıyıq. Bir də ki, ən ağır məqamlardan biri ondan ibarətdir. Bu gün dünya mediasında yalanlan uydurmalar eləyirlər. Ay onların kilsələri vuruldu, ay belə oldu. Bəs siz bizim Gəncədə olan Bəli. Yaşa, yaşatınca halini məscidimizi, bəli, Şəhərdə bizim o tarix dini abidələri. tarixi abidələrimizi, dini abidələrin içərisində Mal hevansaxlıırsınız. Siz bunları düşünürsüz ki, Bəli. hər şey diqqət mərkəzindədir. Bəli. Çünki bu gün informasiya dünyasıdır. Ziyarlarımız, bu gün bu informasiya dünyasında özlərinin öz yerini Azərbaycanlı gənclər, Azərbaycanlı tələbələr, xaricdə də diaspor nümayəndələri bütün dünyaya faş elirlər bu həqiqətləri, çatdırırlar Ali Başqapandan apardığı siyasəti. Bəli. Və inşallah bu qələbələr bizimlə olacaqdır, inşallah sərdar mənim bayaq Bəl. siz də qeyd etdiyiniz kimi ölkəmizin ərazisində bütün kollektivlər, e, fərdi insanlar, hüquqi şəxslər hər bir kəsin ürəyi bu gün qəhrəman ordumuzla döyünür. Bələ. Və bayaq siz dediyiniz kimi əslində ordumuzun heç bir maddi təminata ehtiyacı yoxdur. Ancaq insanlar öz dəstəyini bu cür ifadə edirlər. Prezidentə Ali Başkomandana minlərlə dəstək məktubu gəlir. Ona minnətdarlıq məktubu gəlir və bu məktublardan biri ilə Hı. sizi tanış etmək istərdim. Demək, uzun illər pedaqoji fəaliyyət göstərmiş Yevlax şəhərinin tanınmış pedaqoqu Sümuzər xanım Kərimovanın Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandana müraciəti var. Azərbaycan Respublikasının prezidenti, ali başkomandan İlham Əliyev cənablarına. Möhtərəm cənab prezident, mən Kərimova Simuzər Ümüdqızı öz 50 illik əmək fəaliyyətimi bir pedaqoq olaraq xalqımız və dövlətimizə sədaqətlə xidmət edəcək layiqli, savadlı və vətənpərvərlər övladlar böyütməyə həsr etmişəm. Sevinirəm ki, bu günlər mənim qələm tutmağı, yazmağı və oxutmağı öyrətdiyim şagirdlərim müstəqil dövlətimizin müdafiəsində, inkişafında və möhkəmlənməsində ləyaqətlə xidmət edirlər. Azərbaycan vətəndaşı olaraq fəxr edirəm ki, həyatım və əmək fəaliyyətim boyu hər zaman ümummilli lider ulu öndərimiz Heydər Əliyevin və onun davamçısı İlham Əliyevin ölkəmizin davamlı inkişaf strategiyasını xalqımızın nicat yolu olaraq müdafiə etmişəm. Bu gün də bu yolda əqidəmə sadiqəm. Bu günlər sizin ali başkomandanlığınız altında Azərbaycan ordu Ordusunun ölkəmizin ərazi bütövlüyünün təmin edilməsi istiqamətində az, həyata keçirdiyi uğurlu hərbi əməliyyatlar Erməni Quldur dəstələri tərəfindən işğal altındakı torpaqlarımızın ə, demək Erməli Quldur dəstələrinin işğal altındakı torpaqlarımızın azad edilməsi bütün vətəndaşlarımız kimi məni də qürurlandırır. Bu haqq-ədalət savaşımızda Allah sizin və xalqımızın yolunu açıq etsin. Ordumuzun gücünə güc qatsın. Qələbə gününü tezliklə bayram etməyi bizlərə nəsib etsin. Azərbaycanın ədalətli mücadiləsində hər bir vətəndaşımız öz imkanları daxilində tövəsini əsirgəməməli, daim ordumuzun arxasında durmalıdır. Mən də bir ana, bir ahal, müəllimə vətəndaş olaraq bu müqəddəs vətən savaşınıza dəstəyimi bəyan edir. Təqayyümdən ehtiyata yığıb saxladığım m mi, 1 min manat pul vəsaitini silahlı qüvvələrimizə yardım fonduna köçürürəm. Ulu öndərimiz Heydər Əliyevin illər öncə dediyi "Qoy ədalət zəfər çalsın" kəlamı bütün dünyaya ən yaxşı nəsiyyətdir. Dualarımız daim sizinlə və qəhrəman ordumuzladır. Qələbə bizimlədir. Qarabağ Azərbaycandır. Hörmətlə təqaüddə olan pedaqoq simizər Kərimova, Yevlax şəhəri Əfəndiyev küçəsi 46 yaşlı evin sakini. Və belə məktublar minlərlədir. Bu gün mətbuat orqanlarında da e, demək ardıcıl şəkildə vətəndaşların müraciətləri verilir. Həm də e, demək ordunun e, ordumuza bu dəstək aksiyası e, daha geniş vüsat aldıqca e, bu ordumuzun e, bir təpər tapmasına, ordumuza bir mənəvi ruh aşılamasında mühüm əhəmiyyəti var. Elə deyimmi? Bəli. Çox düzgündür. Simurzad xanım mən bildiyimə görə Yevlaxtandır, pedaqoqdur. Onun bu işi nümunədir bəl. hər bir insana. Bir də ki, burada pulun çox azlığı, az olduğu əhəmiyyət kəsb eləmir. Tamam, lakin, lakin o insanın ürəyi o qarşısında mən baş əyirəm bir müəllim kimi, gənc müəllim kimi. Çünki onun etdiyi bir iş nümunədir. Nümunədir, nümunədir xalqımıza. Çünki bu işlər Hər bir o müəyyən ermənininin məhf edilməsi üçün silahdır lazım olan ziyalı el olmalıdır. Müəllim-müəllim kimi, rəssam-rəssam kimi, şair-şair kimi, həkim-həkim kimi, Bəli. hər sahədə bu düşmən qarşısında səfərbər olmalıdır, müsəllih əskər olmalıdır. Səmətvurğun o vaqlar, deməli, bir gün Səmətvurğun xalq şairi Səmətvurğuna deyirlər ki, Bir əsgər sizin bir bənd şeirini deyərək vəfat etmişdir. Və şair bunu sonradan mənə belə söylədilər, şeirini yazmışdı. Görüb tanış olmadığım, qayğısına qalmadığım şeir dostu bir insandan bir xatirə söylədilər. Bizim 51 qəhrəman, bir yaralı qızıl əskər, son nəfəsdə sənə andı, dəniz kimi dalğalandı. Dedi: "Doktor, aman doktor, sağlamma güman yoxdur. Gözün yolda, könlüm səsinə, dinlə məni son nəfəsdə. Qoy vurğunun sözlərindən bir bəd deyim son dəfə mən. Sən də eşid bunağı məni qoy dolaşsın aləmi. El bilir ki, sən mənimsən, yurdum, yuvan, məskənimsən, anam, doğma vətənimsən. Ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan." O liderimiz həmişə bu şeirin bu hissəsini həmişə deyirdi. Əhsən, əhsən. Təbii sözsüz ki, yəni ə, vətənpərvərlik duyğusu olan millətin vətəni basılmaz. Də. Təbii ki, bu gün də qürurla, fəxrlə, güclü ordumuza arxalanaraq biz ə, bir xalq olaraq bütün dünyaya sübut etdik ki, biz qeyrətsiz xalq deyilik. Də. Biz sözümüzü deyən xalqıq. Və inşallah qələbə də sona qədər qələbəni əldə edənə qədər vətəndaşlarımız hər bir kəs əlindən gələn köməyi edəcək və dövlətimizin, ordumuzun arxasında dayanacaq. Ordu ordu ilə xalq ayrılmaz. Yəni kim ordudu? Sərdar müəllim, ordu bizim övladlarımızdır, bəli, bəli, bəli. Elədimi? Bəli. Yəni ordu o vaxtı yad olur ki, o işğalçı olur. İşğalçı olur. Və mən istərdim bir tarixçi kimi bir münasibətdə bildirəsiniz. Bilirsiniz də, müharibələrdə, hətta 2-ci Dünya müharibəsində Alman faşistləri aldığı ərazidə kommunistləri qülləliyirdi. Əhalinin digər, məsələn, Ukraynalılar yerində qalırdı, yenə də taç kolxozdarı ləğv elidilər. Yenə torpağı nəkdirdi, fiçirdi. Erməni faşistləri, erməni terroristləri Alman faşistlərindən də pisdir. Bunlar təsəvvür eləyirsə, nəyinki Ermənistan, Dağlıq Qarabağda bir dənə Azərbaycanlı qoymadılar. Bəli, bəli. Ya güləliyi öldürürdülər, yaqda qovurdular da oradan bələ. tamamilə. Və bu, bu bu hara sığa bilər? Hansı qanuna? Hansı beləxak qaydaya sığa bilər? Yəni bu heyasızlıqda ikinci bir e, faktor ortaya qoymaq mümkün deyil. Çox düzdür. Çox düzgündür. 1995-ci ildə Ulu öndərimizin rəhbərliyi altında Böyük Vətən Müharibəsi iştirakçıları ilə 50 illik günlərində Bəli. görüş keçirildi. Evləq şəhərindən də mən 5 nəfər veteranla, atamla da birlikdə həmin respublika sarayında keçirilən tədbirdə iştirak etdim. Ulu öndərimiz həmin dövrlərdə Böyük Vətən Müharibəsi veteranları o da öyrən Sovet İttifaqında olan vətəranlarına da diqqət qayğısını çünki o dövrdə bir sıxıntı var idi müharibə veteranlarına, hmm. ümumiyyətlə yaşlı hmm. adamlara. Hmm. Lakin ulu öndər onları Qızıl Fond adlandırdı və onların hmm. keçdiyi yolu, tarixi yolu, gəncləri, gəncləri təcrübə. təcrübə kimi, doğrudan da bu günlərəm həmin insanların təcrübələrini, onların keçdiyi yolları Əhmədiyev Cəbrayilov kimi, Mehdi Hüseynzadə kimi, Həzi Asманов kimi qəhrəmanların Bəli. tarixini biz öyrənilirik və tətbiq edirik və bu tətbiq olmasa, bizim bu tariximiz olmasa, biz bu günlərim heç bir şey edə bilməyəcəyik. Deyir oğul yetər darda vətən dadına, alıq ullanar, yanar onun adına. Dağ çəkəcəm yurdum qansız yadına. Gözlə məni gələcəyəm ey vətən. Doğrudan da bu gün hər bir insan, hər bir oğul, bu günlərim hər bir ıı, körpə bala da vətənə nə isə demək istəyir, nəsə etmək istəyir. Mən bu yaxınlarda şəhərin mərkəzi küçəsində, yəni e, prospekti ilə gedirdim. Onların bir başında binanın bir tərəfində bir e, balaca kağızda uşaq bizim bayrağımızı çəkərək əllə onu vurmuşdu divara. Bizi də bizim hər yerdə bayraqlarımız Fəl. dalğalanır. Dövlət rəmsi də, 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 də bəli. Lakin o uşaq onu etmək istəyir. Hı. Onun ürəyi coşubdu, onu divara vurubdu. Adamın ürəyi, qalbi kövrədi ki, vətənpərvərlik bizim gələcək nəsillərdə daha yüksək olacaq. Təşəkkür edirəm. Elə o sözü dediz, yadıma Bəl. bir e, şəkil düşdü. Bu günləri qoyulubdu. Demək, ə, ali baş komandanın ordumuzun zəfəri ilə bağlı çıxışı gedir və e, televizor ekranının qarşısında da 2 ya 3 yaşında balaca Bəl. bir uşaq stulunu, tabretkanı qoyub ali baş komandanın üzündən öpür. Bəli. Sağ ol. Sağ olsun. Təsirli bir şəkildi. Yəni hətta dil açmamış uşağa da Bəli. Vətən nədir? Ba, ə, bəli. Vətən uğrunda vurulur, savaş ə, nədir? Artıq bəllidir. Azərbaycan xalqının bu zəfər yörüşündə biz hamımız 1 olmalı. 1 olmalıyıq. Bir olmalıyıq. Tamamilə doğrudur. Demək, əslində bu ə, çox gözəl bir nümunətdir və bununla bağlı da Sərdar müəllimlə nə isə demək istəyirsiniz? Buyurun. Deməli, bütün bunlar hamısı bizi ruhlandırır. Hər bir insan bu günlərini fikirləşir, düşünür ki, qələbəyə nə isə bir təhfə versin. <laughs> Hazırlaş, igid əskər, qalx ayağa ey vətən. O şəhid balalarının canına and içmişəm. Qoymayaq şəhidlərin gecikməyə qısası, Xocalının tökülən qanına and içmişəm. Qayıdıb Qarabağın öz yurduma köçməli, Laçınımda qan tökən öz qanını içməli, Kərbəmə gedən yolun, Kəlbəcərdən keçməli, o Kəbənin, Məkkənin yoluna and içmişəm. Ö sən ağlama oğlum, bayrağıma, bayrağıma bük məni, yandır külümü götür, vətənimə tök məni. Şairəm hər qarışda, hər addımda ək məni, canım vətənə fadanə, mən onu and içmişəm. Bu bizim düşündürməlidir, birliyimiz olmalıdır. Şair gör nə deyir? Atam Şeirlərin birində deyir bu gün şeiri. Birləşin erlər birləşin, saf qarqlı dillər birləşin, qəsbirlərin tamaçışin eşq olsun qrana günün. Ali başkomandanın yanında biz hər birimiz əskərik, jurnalistlər, şairimlər də, insan müəllimlər də, həkimlər də, döyüşçü də hamımız hər bir insan əskərik və bu döyüşlərdə biz sözsüz ki, qələbə çalacağıq. Təbii Necə deyirlər, hər şey vətən üçün, hər şey cəfə üçün olmalıdır. Bəli. Təbii ki, bu gün bütün Azərbaycanın həyatı, dind sahədə, arxa belə deyək də, arxa cəfədə öz həyatını baxmayaraq ki, raket atəşi və sairə-vəsairə dind sakinlərə qarşı erməni terroristlərinin azğın əməlləri nə qədər davam etsə də, hətta evlərinə ə ata ermənlər tərəfindən atəş açılıb erməli Hı. evləri dağıdılan vətəndaşların müraciətləri var ki, minlərlə belə ev qurban olsun ordumuza. Bəli. Bunu hansı xalq deyər? Yəni bu xalq həqiqətən ordusunun arxasında möhkəm dayanıbdı. Bəli. Orduya da inam nəz e, cəmiyyətimizin bütün dairələrində dediyimiz kimi çox yüksəkdir, sarsılmazdır, polad kimi möhkəmdir. Yevlax müəllimlərinin adından mən deyərdim Bəlim. belə, siz yəqin ki çox müəllimlərin əksəriyyəti ilə təmasda olursunuz Bəlim. və onların fikirlərini ifadə elə edə, edərdiniz. Mənə elə gəlir ki, yəni sizinlə söhbətlərdə bir çox məqamlar artıq aydındır Bəlim. sizə. Mən indi hər gün ziyalarla görüşürəm, bir yerdə işləyirik, bir yerdə görürəm Bəlim. bu ziyalar doğrudan da bizim sabahımızdır, gələcəyimizdir. Bunlar da Ali Başkomandanın apardığı çox düzgün siyasəti dəstəkləyir, birlliyimizi nümayiş etdirir və bu gündən sonra da davam etdirəcəklər. Davam etdirəcək. Mən buna əminəm, gələcəkdə də biz bu da uğurla qələbəyə doğru irəliləyirik Ali Başkomandanın rəhbərliyi altında. Sərdar müəllim, bilirsiniz ki, Azərbaycan xalqı digər xalqlardan fərqli olaraq iki cəbhədə müharibə etməyə məcburdu. Əli biri erməni qəsbkarlarına qarşı, bir də təhlükəli covid virusuna qarşı. Bəli. Yəni o baxımdan mən bilirəm ki, məktəblərdə də dərslər müəyyən dərəcədə çətindir, Bəli. yəni dərslərin keçirilməsi. Başqa bir tərəfdən də, e, yəni e, şagirdlərlə təmasınız, e, gənçnəslidir. Bunların ruh, ruh yüksəlliyinin əldə olunmasında əl aç qalıb müəllimlərin, sizlərin çiyininə düşür. Bəli. E, şagitlərinizlə əlaqə saxlayırsınızmı bu, bu son dövrdə? Bəli. Hətta onların içərisində məktəbin müdavimləri də olar, olur ki, hansı gərəkədiyə çağırış Bəli. alır. Bax bunlarla Bəli. bağlı fikriniz nədir? İnanırsınız? Bax bu, bu günlər e, düzdür, mərkəz yerlərdə, Bakı şəhərində məktəblər öz işində davam eləyir. Düzdür, Hı -hı. biz koronavirusla vuruşurduq, döyüşürdük. Birdən də bu məsələ çıxdı. Hı -hı. Lakin təhlükəllik, təhlükəsizlik mənasında Bir neçə gündür məktəblər davam edir. Biz onlarla əlaqə saxlayırıq, valideynlər vasitəsilə, telefon vasitəsilə, lap gəlirlərsə, lakin kütləvi dəstəkləşməyə biz çətinlik çəkirik. Hı. Və dövlətin nə vaxt deyirsə, dərs keçin, dərsə keçməliyik, borcumuzdur. Yenə də biz uşaqlarla, şagirdlərlə vətənpərvər ruhu böyütmək üçün əlimizdən gələni əsirgəməyəcəyik, və əsirgəməyəcəyik. Əziz e, tamaşaçılar, bununla da biz ayrılan vaxt sona çatır. Sağ olun, sağlamlıqla qalın. thank you